Oktyabrın 29-u Həzrəti Peyğəmbərin və İmam Əli əleyhissalamın, eləcə də İmam Həsən əleyhissalamın əməli salih sahabəsi olan Həzrəti Qeys İbni Übadənin ziyarətgahında İmam Hüseyn əleyhissalamın ərbəyin mərasimi keçirilib. İlk öncə Quran tilavəti ilə başlayan məclis, daha sonra Əhl-Beyt cəmiyyətinin müəllimi Elçin Daşdanzadə qonaqları salamlayıb və Həzrəti Qeys İbni Übadənin barəsində qısa məlumat verib. Sonra söz Əl-Mustafa Universitetinin Gürcüstandakı nümayəndəsi Hacı Davud Zahiriyə verilib. Xətib öz çıxışında İmam Hüseyn əleyhissalamın və Kərbəla şəhidlərinin məqamından və eləcə də Kərbəla şəhidlərinin Allah yanında xüsusi dəyərindən danışıb. Mərasimin davamında Məddah Rıza Cəfəri İmam Hüseyn əleyhissalamın şəninə yazılmış mərsiyələr oxuyub. İnşallah şəhidan az qəlbimi alışdır, gözlərin qurbanı dur Zeynəbi danışdır. Ey şəhidan az qəlbimi alışdır, gözlərin qurbanı dur Zeynəbi danışdır. Qeyd edək ki, mərasim Gürcüstan Əhl-Beyt cəmiyyəti və həmin cəmiyyətin nəzdində fəaliyyət göstərən Əhl-Beyt aşiqləri forumu və eləcə də Zeynəb Qadınlar Birliyinin bircə təşkilatçılığı ilə keçirilib. Mərasim sonda ehsan süfrəsi və dualarla sona çatıb.